Bismillahirrahmanirrahim. Assalamu alaykum, hörmətli televizor görüşlər. İstiqlal gündəlik xəbərlərimizi görüşənlərini qızğın qarşılayırıq. Mən Abdullah Yılğın. Proqramımızda vətənimiz Şərq Türkistan və dünyadakı gün tərtibdə olub atqan xəbərlərini huzurunuza sunuşdurmuşuz. Qənəmsiz diqqətlər ekranımız olsun. Uyğurlar məhbusqa oxşaş həyat keçirməkdə. Yıqınqı 1-2 həftə içində Xitayının 100 minə yaxın Şərq Türkistan xalqını məcburi halda Xitay ölkələrindəki zavodlara yötkəb əmgəkə selişi xalqaralıq taratqularda köpləb xəbər qılınğan olub, Zimistan torunun bu vaxtki xəbəri texamı köp təfsilatlarını aşkar etdi. Xəbərdə görsülüşə Şəndon ölkəsindəki məlum zavodda işləyətqan bir Uyğur yaş Zimistan torunun ziyarətini qəbul qılıb, özünün burun nəyiti yaxşı yürüşüyətqan dükünü barlığını Amma Xitay dairələrinin onu məcburi halda Xitaydakı zavodlarda işləşkə əvətkənlikini, zavodda işinin iğir, maaşının tövən ikənlikini aşkarlıqan. Uyğurlar kəlgən günələ kimliklərini saxçılar yığıb alğan bulub, ruxsatsız sırtqı çıxışı pütülləy çəklənən. Ruxsat qılınğan təqdirdimi Uyğurlarının quluğu iz qoğlaş üskünüsü taqılıb, telefonuğu nazarat qıldıqan əp qaçılab qoyulğan. Əgər bularını buzuvəsə yaki yoxutub qoysa, iğir cəzalanğan. Bir başqurğuçı Xitay bu vaqtda toxtulub, tüzümge boyusunmaganlarını ölgüdek urudiganlıqını, muşundaq başqurış nəticisi de hazır qaidigi xilaplıq qıldıganlarının yok ikkenlikini bildirgen. Zavut məsullarının aşkarlışça Uyğurlar bir yıl tuluq işligen deyken andın tuqqan yoklaş polistigi erişaleydigan bulup, adatta ata anısı qaza qılgan taqdirdimi uyge qaytalmaydigen. Eğer qaytip gelmese, qaytidin ceza lagırıqa taşlindigen. Gerçi Xitay dairleri cinayetini yuşuruş üçün bu kılmışlarını eşinci emgek güçlerini işgı uğrullaştırış da perdazlap kelgen bolsa mı? Ama türlük delil ispatlar Xitay'nın bu cinayetlerini halkara cemiyetke aşkarlap vermekte. Dünya Sahiye Teşkilatı'nın Xitay'ı yakışacak buluşu gulgulu kozgudu. Dünya Sahiye Teşkilatı Wuhan virusu tarqılışqa başlagandan buyan taratqularda ən köp tilgi elinib atqan təşkilatının biri bolub, təşkilat əməldarlarının izkil halda Xitayğa yaxşıçaq bolışı küçülük tənqidke uçurab gelmekte. Dünya Sahiye Teşkilatının baş əməldarı Tedros Adhanom Wuhan virusu başlangandan buyan başdan axır Xitay dairlerini maqtab gelgen bolub, Xitayının yuqum əhvalını yuşurmaganlıqını, vaqtida kontrol qılıp köp qurbanlıqlarını bergenligini. Əgər özü yuqumunub qalsa, Xitayğa berib davalandığanlıqını jar selib gelgen. Amma onun sözleri xalqara cemiyetinin küçülük tənqidi və məsxirisigi uçurgan bulub, alaqıdır zatlar Dünya Sayya Təşkilatının Wuhan virusunun xalqarağı təhdit ikkəlligini keçiktirib elan qılgalıqı səbəblik, bütün dünyağı tarqılıb kətkəlligini bildirişməkdə. Xalqaralıq xəbər mənbələrdə bildirilişçə, Dünya Sayya Təşkilatı organ torbetidə elan qılgan Wuhan virusunun müdafiyeliniş körsətməsidiki, Virusqa qarışdırış üçün Xitayının milli tibabət doğrularını işiltiş, ziyanlıq buluşu mümkün degen məzmuni 6 mart pəqət Xitaycı nusxısının öçürüvətkən. Bu iş başqalar tərəfindən bayqılıb, qulğulu qozuqan deyken, yəni keyinki külləri başqıtıllardaki nusxısıdın mı öçürüvətkən. Kişinin diqqətin tartıdığan yeri bu məzmun öçürülüb, ədisila Xitay Dünya Səhiyyə Təşkilatıqa 20 milyon dollar ianı qılğalıqını elan qılğan. Növəti ictimai taratqularda Dünya Səhiyyə Təşkilatı və əməldarlarının türlük həcvi rəsimləri tarqalğan bulub, Dünya Səhiyyə Təşkilatını Xitay Səhiyyə Təşkilatı deyib ataş, baş əməldarını kompartiya əzalıqı qubul qılışqı oxşaş məsxirlik inkaslar otturğa çıxmaqda. İtaliya tuluq qamal qılındı. Germaniya avazı torunun xəbərdi bildirilikcə, Avropadaki Wuhan virusunun ən iğir hücumuğa uçurgan dövlət İtaliya, yuqum əhvalini kontrol qılış üçün qamal qılışını bütün dövlət miqyasıqı kengitkəlikini elan qıldı. Tünügün elan qılınğan bu qararğa asasən, İtaliyanın barlıq caylarda amibi fəaliyyətlər və musabıqlar çəklənən bulub, puxralar üydə oltırışqı çağırılğan. Hər qaysı məktəblərmə 3. aprilgıçı taqılğan. Şundaqlı çoxum səpər qılmaqçı bolğalarının iltimas sunuşu kerekliki, Bu iltimasının vokzal və aerodromlarda işiltildiğallıqı bildirildi. Məlum bulu üçün, növətdə İtaliyada yuqumlanğıçılar 9172-gə, qaza qılğallar 463-gə yetdi. Xi Jinpingning tuyuqsız Wuhanni ziyarət qilishi diqqət qozğıdı. Xitay taratqularının xəbərdə məlum bulu üçün, Xi Jinping bugün vaba mənbəsi bolğan Wuhanga yetib barğan bolub, taratqularının küçülük diqqətini qozğıdı. Bu qıtımlıq ziyaret Xi Jinpingning vaba tarqalğandan buyan tunji qıtım Wuhanga berişi bolup,
Bundan burun Xitayning yuqori darajalik amaldorlaridan faqat Xitay bosh ministri Li Keqiangni ziyoratga borgan. Xi Jinping Wuhanga selingan vaqtliq doktorxonani ziyorat qilgan bo'lib, ziyoratining qanchalik davomlashadiganligi, yana qayerlarga boradiganligi oshkorlanmadi. Xitay doiralari e'lon qilgan sonliq ma'lumotlarga asoslanganda, Xitaydagi yangidan yuqumlanuvchilar va o'lguchilarning soni bora-bora azaygan. Kuzatuvchilar Xi Jinpingning bu qitimliq ziyoratining Xitay doiralarining yuqumni kontrol qilishga bo'lgan ishonchining oshayotganligini dunyoga ko'rsatish uchun ishkanligini bildirishdi. Kimning 22-yillik qishliq olimpikning Xitoyda o'tkazilmasligi talab qilindi. Amerika Kengash palatasining 11 nafar a'zosi o'tgan hafta qaror loyihasi sunib, 2022-yillik qishliq olimpik musobaqasining 1 milliondan ortiq Uyg'ur va boshqa musulmonlarni tutqun qilgan Xitoydagi bir davlatda o'tkazilmasligini talab qildi. Qaror loyihasida Xalqaro olimpik komitetining Beijing qishliq olimpik musobaqasini boshqa davlatga yotkishi talab qilindi. Mazkur qaror loyihasini Amerika Kengash palata a'zosi Rex Scott bilan Ed Markey sunugan bo'lib, uningga Jim Inhofe, Dick Durbin, Marta McSally, Dow Jones, Marco Rubio, Tom Cotton qatorliq a'zolar imzo qo'ygan. Qaror loyihasida Olimpik musobaqasining kishilik huquqqa, insonlarning izzat-e'tiboriga hurmat qiladigan bir davlatda o'tkazilishi kerakligi. Lekin Xitoyning 1 milliondan ortiq Uyg'ur, Qozoq, Qirg'iz qatorliq yerlik millatlarni tutqun qilib, diniy kimlikni yo'qotish maqsadida qurilgan 1200 dak atalmish kasbiy tarbiyalash markazlari nomidagi yig'ilish lagerlariga qamalganligi ta'kidlangan. Qaror loyihasi yana Xitoy rejimining qo'shmoq tuqqan va bir oila bo'lish programmasini yo'l qo'yib, Xitoy erkak tuqqanlarni atalmish Xinjiang Uyg'ur avtonom rayonidagi Uyg'ur oilalarini ziyorat qilishga va yig'ilish lagerlaridagi erkaklarning ayollari bilan qarallik bir o'rinda yetishga o'rinlashtirganligi. Buningga norozilik bildirgan oilalarning ta'qiblashga va yig'ilish lagerlariga qamalishi mumkinligi bildirilgan. Kengash palata a'zosi Jim Inhofe o'zining nima uchun mazkur qaror loyihasiga imzo qo'yganligi haqida to'xtalib, Xitoy kompartiyasi xalqiga davomli zulm qilyapti. Biz buni atalmish Xinjiangdagi qayta tarbiyalash lagerlarida va Hong Kongda aniq ko'rdik. Men 2022 yillik qishliq olimpik musobaqasining Beijingda o'tkazilib, kompartiyaning qilmishiga kengchilik qilishning hech qanday sababini ko'rib boqmadim degan. Xitoy Sharq Turkistonda hech qanday Wuhan virusi yuqumdori qolmaganligini e'lon qildi. Xitoy doiralari 8 mart kuni atalmish Uyg'ur avtonom rayonidagi eng oxirgi Wuhan virusi yuqumdorining sog'ayganligi, rayonda hech qanday yuqumdor qolmaganligini e'lon qilib, qatnashning asosan asliga kelganligini jakarladi. Urum shahrida 9 martdan boshlab hukumat organlari, idora jamiyat, bir qism korxona va tarqoq do'konlar ishga tushib, ommaviy qatnash asliga kelgan. Lekin kuzatuvchilar yerlik doiralarning bu qaroridan qattiq andisha qilmoqda. Ular yerlik doiralarning rayondagi yuqum ahvolini yoshirib, bu jihatdagi sonliq ma'lumotlarni to'liq e'lon qilmaganligini ilgari surib keldi. Atalmış Uyğur Abnum rayonluq sahiya dairelerinin qayd qilishicha Wuhan virusi yuqumlanib karantiniga ilingan eng oxirgi bemar 8 mart kuni saqiyib doktorxonadan chiqqan. Dairelar Bingtuan 9-chi diviziyasidagi mazkur bemarning doktorxonadan chiqishi bilan rayondagi 73 nafar yuqumdordan hech kim qolmaganligini ilgari surmoqda. Dairelar ilgari mazkur rayonda 76 nafar yuqumdor bayqalganligi, ulardan 3 nafarining o'lganligini e'lon qilgan. Atalmış Uyğur Abnum rayonluq Sahiya Salamatlik Komiteti 8 mart e'lon qilgan uqturishida mazkur rayonda yaqinqi 18 kundan beri hech qanday yuqumdor bayqilib boqmaganligini bildirgan. Lekin chet eldagi Uyğur tashkilotlarining ilgari surishicha Xitoy rejimi dunyoning diqqatini qo'zg'ab qo'ymaslik, shundaqla Uyğur eshinchi amgak kuchlarini yotkash uchun rayonda Wuhan virusining kontrol qilinganligini ilgari surmoqtigan. Xitoy rejimi 2-oyning 22-chi kunidan boshlab Uyğur yoshlarini atalmış eshinchi amgak kuchi nomida rayondagi va ichkari o'lkalardagi korxonalarga keng ko'lamli yotkashga boshlagan edi. Avstraliya xalqaroliq yordam tashkiloti Mavi oy jamiyatini ziyorat qildi. 9 mart Avstraliya xalqaroliq yordam tashkiloti International Aid hay'ati Avstraliya Sharq Turkiston jamiyati raisi Nurmuhammad Turkistoni bilan birlikda Sharq Turkiston Mavi oy insoniy yordam jamiyatini ziyorat qildi. Ziyoratchilar Sharq Turkiston Ma'rif jamiyati raisi Hidoyatulloh Og'izxon, Sharq Turkiston Nuzugum kultur va oila jamiyati raisi Munavvar Uz-Uyg'ur xonim, Sutuqbo'raxon vaqfi mudiri Muhammad Umar, yangi nasl harakati raisi Abdusalom Taktamakan qatorliqlarning hamrohligida jamiyat ishxonasi ziyorati bo'ldi. Jamiyat raisi Abdurahim Aziz o'g'li ziyoratchilarga jamiyatning qurilgandan buyonqa qilayotgan xizmatlari va kelgusi planlarini so'zlab o'tdi.
Ziyaretçiler cemiyetinin hizmetlerinden memnun bulgallıkını bildirişti ve öz ara hemkarlık hakkıda fikirleşti. Erdoğan, NATO Türkiye bilen hemkarlaşıdığallıkını roşan işbadilişi gerek dedi. Türkiye Cumhuriyeti Cumhur Reisi Recep Tayyip Erdoğan, Şimali Atlantik Ekti Teşkilatı NATO'nun Türkiye bilen hemkarlaşıdığallıkını roşan işbadilişi gerek bulgan halkılık bir peyti turvatkallıkını etti. Cumhur Reis Erdoğan, hizmet ziyareti münasibeti bilen bargan Belgiyanın paytaxtı Brüssel'de NATO Başkatibi Jens Stoltenberg bilen koşma muhbirlerini kütüveliş yığını ötküzdü. Türkiye'nin 9 yıldan buyan Suriye menbelik xavplarga taqabil turup kelganligini bildirgan Erdoğan, biz Daeshga qarshi kurash qilgan ve bu yolda şehitlerini bergan birdin-bir NATO azası devletimiz deb, NATO'nun Türkiye bilen hemkarlaşıdığanlığını roşan şekilde işbadilişi kerek bolgan halkılık bir peyti turuvatkanlığını eskerdi. Cumhur Reis Erdoğan, asaslık mesele NATO'nun devletimizin müdafiyesiga ve terörizmge qarshi kurashiga küç koşuşudur. İttifaktaşlarımız, devletimiz bilen bolgan hemkarlıkını ayrımcılık kılmasın, siyasi şartlarını koymasın, namayan kılışı lazım dedi. O, Türkiye'nin Cenubi çigralarının NATO'nun Cenubi çigrası işkerlikini tekitlep, hiçbir Avrupa devletinin Suriye'deki tokunuşlarga ve insani vaziyetki karab duruştan ibaret bir tallışı yokluğunu sözlerge ilave kıldı. Erdoğan'ın Wuhan virüsü meselesine karata sezgürlüğe dikkat kozgıdı. Türkiye Avazı Radyosu haberde bildirilişe, Erdoğan bir günlük hizmet ziyareti üçün Belgiyanın paytaxtı Brüssel'ga meniş aldı da özünü uzatıp koyganlar ve Brüssel'ga yetip bargandayken özünü karşı alganlar bilen kol ilişip görüşmesinden kolunu köksüge koyup salamlaşışı dikkat kozgudu. Brüssel'deki ziyaret programması dairesi de Türkiye'nin Avrupa İttifakı'da turuşluk daimi vakalethanesi'ga yetip barganda özünü karşı algan Türkiye puhralarga hitap kılgan Erdoğan, Türklerini Wuhan virüsü doğruluk agahlandırdı. Andan Şimali Atlantik Ekti Teşkilatı Başkatibi Stoltenberg'ni kabul kıldı. Kabuldinkin Erdoğan bilen Stoltenberg'nin kol ilişip görüşmesliğe dikkat kozgıdı. Erdoğan'nın Stoltenberg bilen kol ilişip görüşüşünün oranına kolunu köksüge koyup, Wuhan virüsü deyişidinkin Stoltenberg mi kolunu köksüge koyuş arkalık inkas kaytırdı. Hürmetli televizyon görüşler, şuna kılıp bugün haberimiz müşahede ahırlaştı. Ertki haberimizi görüşkice sizlerine Cenab-ı Allah'a taşırmız. Şuna kılıp program ahırda ekran arkasındaki barlı hizmet taşırmağa köptün köp rahmet edemen. Esselamu aleyküm ve rahmetullah.